Ümumi kreditlərlə bağlı məhkəmə işləri geri çəkilir. Borc çükü şərtlərinin yüngülləşdirilməsi 17.000 manat və 10.000 dollara dək olan problemli kreditləri əhatə edir və bunların borc çükü 900 milyon manata yaxındır. Borc çükünün üzərində hesablanan faizlər isə 750 milyon manatdır. Toplam indiki vəziyyətdə vətəndaşların borc yükü 1 milyard 650 milyon manat təşkil edir. Oxu az xəbər verir ki, bu informasiyaları dünən Azərbaycan Dövlət Televiziyasına müsahibəsində birinci vitse-prezidentin köməkçiləri Emin Hüseynov, Xalid Əhədov və prezidentin iqtisadi, siyasət və sənaye məsələləri üzrə köməkçisi Natiq Əmirov səsləndirib. Emin Hüseynov bildirib ki, son tarixə əhali kateqoriyasında 17.000 manata qədər olan borclananlar say etibarilə problemli kreditlərin 99%-ni təşkil edir. 10.000 dollara dək olan kreditlər üzrə say isə problemli kreditlərin 95%-dir. Devalvasiyadan insanlar zərər çəkiblər. Nəticədə borclananların böyük bir hissəsi bu çətinliklə yaşayırdılar. Artıq böyük bir kütlə bu proqramdan bəhrələnir. Devalvasiya və restruktuzasiyadan toplam olaraq 800 minə yaxın insan faydalanacaq deyə Emin Hüseynov qeyd edib. Natiq Əmirovun sözlərinə görə 750 milyon manatlıq faizdən toplanmış borc yükü tam silinəcək. Eyni zamanda vətəndaşların bu gün məhkəmələrdə 616 milyon manat həcmində vəsaiti əhatə edən 311 mindən çox iş var. Bu məhkəmələrlə əlavə iş yükü yaradıb və icrasında da çətinlik ortaya çıxır. Bəzilərinin əməklərinin tutulması və əmlaklarının satılması böyük maddi və mənəvi yük yaradırdı. Fərman imkan verəcək ki, 311 min iş məhkəmədən geri çəkilsin. Xarici valyutada olan kreditlər manata çevriləcək və bir hissəsi ləğv etmə oda olan bankların hesabına, digər isə dövlətdən ayrılan 682 milyon manat ucuz kreditlər hesabına ödəniləcək. Bu borc yükünün azaldılması nəticədə ciddi iqtisadi təkana imkan verəcək. Xalid Əhədov qeyd edib ki, bu fərman öz əhatə dairəsində və güzəşt şərtləri həcminə görə ən yaxşı şərtlər qoyur. Onun sözlərinə görə, dünya maliyyə böhranının nəticəsində neftin ucuzlaşması ilə bağlı olaraq milli valyutanın devalvasiyaya məruz qalması nəticəsində yaranan bu problemi həll etməklə ölkənin iqtisadi inkişafı sürətlənəcək.